Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Yaponiya ilə Azərbaycanda baş verən zəlzələlər tamamilə fərqlidir. Birincisi, bizdə tektonik qırılmalarla bağlı bloklar arasında gedən proseslər fərqlidir. İkincisi, tsunami söhbəti ola bilməz. Səbəb odur ki, Xəzər qapalı göldür. Sinoptiklərin xəbərinə əsasən Xəzərdə 3-5 metr dalga qalxır. O dalğanın sahil boyu yaşayış məntəqələrinə heç bir fəsadı olmur. Zəlzələ vertikal təsir nəticəsində dalğanı qaldırır, sonra o dalğa sahil boyu yayılmağa başlayır. Bu fikirləri Musavat Kama açıqlamasında AMA nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli bildirib. O deyib ki, Yaponiya subduksiya zonasında yerləşir. Şimal buzlu okean bir tərəfdən, Avrasiya plitəsi bir tərəfdən, sakit okean plitəsi bir tərəfdən, beləliklə, plitələr arasında gedən parçalanmalar böyük olur, onun da güclü təsiri yaranır. İyulun 4-ündə Xəzərdə baş verən zəlzələ ilə əlaqədar millət küçələrə tökülmüşdü. Orada 6 kilometr uzunluğunda, Yaponiyada isə 100 kilometr dərinlikdə subduksiya zonasında parçalanmalar gedib. Ona görə onun təsiri də orada ayrılan enerjinin gücü də çox yüksəkdir. Bizdə ən böyük zəlzələni götürdükdə 1902-ci ili müqayisə edirlər. Richter cədvəlinə əsasən magnitudası 6.9, 7 bal olub. Mən inanmıram ki, Azərbaycanda 7.6, 7, Şa.8 magnitudalı zəlzələ baş versin. 6-7 bal arasında baş verən zəlzələlər tarixən də olub. 2000-ci il zəlzələsi də 6.2 magnitudalı 33 kilometr dərinliyə malik olub. O qədər də böyük zəlzələ olmamışdı. Bir sözlə, Yaponiyada, İndoneziyada, ümumiyyətlə Sakit Okeanda, Atlantik Okeanda, Hind Okeanında baş verən zəlzələlər tamamilə fərqlidir.